5-ci sinif dərsliyinə səhifə 122 mövzumuz çevrə dairə. Çevrə müstəvinin verilmiş nöqtəsindən eyni məsafədə yerləşən bütün nöqtələrindən ibarət olan figura çevrə deyilir. Yəni burada birinci, burada mərkəzdə yerləşən bu nöqtədən həmin bu çəkdiyimiz çevrənin üzərində yerləşən bütün nöqtələr, hansı ki onlar arasındakı məsafələr eynidir. Burada dairə isə çevre ile hüdudlanmış müstəvi hissedir. Yəni, ümumilikdə bu şəkildə götürülür. Yəni, sadəcə olaraq kənarları nəzərə alsaq, yəni, bu çevrəni hər hansı bir içi boş olaraq təsəvvür edin. İçi boş olduqda bu çevrədir. Yəni, ətrafı yalnız bu ölçülər. Ancaq içi, yəni, daxili birlikdə hansı ki müstəvi səhd kimi götürdükdə, bu isə dairədir. Yəni, çevrə ilə dairəni qarışdırmaq olmaz. Radius. Radius çevrənin mərkəzi ilə onun hər hansı bir nöqtəsini birləşdirən parçadır. Yəni, mərkəzi nöqtədir və çevrənin mərkəzi nöqtəsi ilə onun hər hansı bir nöqtəsi birləşdirən parça bu radius adlanır. Diametr isə çevrənin mərkəzindən keçən onun hər hansı iki nöqtəsini birləşdirən düz xətt hissəsidir. Hansı ki, bir çəkək, hər hansı iki nöqtəsini birləşdirən bir düz xətt çəkirik. A, B və bu C. Yəni, bu diametrdir. Və qeyd edim ki, diametr 2 radiusa bərabərdir. Diqqət edirsə, bu mərkəzdən, yəni C-dən A-ya qədər bir radiusdur. B-yə qədər də digər radiusdur. Diametr də olacaqdır 2 vur R. Yəni, diametr 2 radiusa bərabərdir. Yəni, bunu da təyin etmiş olaraq. Və vətən. Çevrənin hər hansı iki nöqtəsini birləşdirən düz xətt hissəsi. Yəni, burada diametrə eyni zamanda vətər də deyilir. Mərkəzdən keçən vətər də deyilir. Çevrənin hər hansı iki nöqtəsini A, B, sonra L, M və yaxud da çevrənin mərkəzindən keçən vətər dedikdə isə bu həm də diametrdir. Burada da həm diametr, həm də vətər olacaq. Yəni, bunu əgər qarşınıza bu şəkildə çıxarsa, sizi çalışdırmasın. Mərkəzi bucaq. Mərkəzi bucaq dedikdə təpə nöqtəsi çevrənin mərkəzində olan bucaq mərkəzi bucaq adlanır. Yəni, burada çevrənin mərkəzini qeyd edirik. Və hər hansı bir bucaq çəkək, həmin bu iki tərəf arasındakı bucaq A, C, B bucağı. Bu olacaqdır bucaq A, C, B, mərkəzi bucaq, yəni təpə nöqtəsi mərkəzdə gəlir. Birinci tapşırıqda VSB-in təkəri və ətrafınızda gördüyünüz başqa nümunələr üzərində çevrənin mərkəzinə radius və diametrinə mərkəzi bucağına uyğun gələn hissələri göstərin. Yəni, artıq buna nümunələr deməyə ehtiyac yoxdur. Şəkillər verilibdir kitabınızda. Elə VSB-in təkəri dedik deyil, hazır, hal-hazırda dərsli izahı qeyd etmişdir. Mərkəzi VSB-in tam mərkəzi hissəsini qeyd edirik. Tutaq ki, onun hər hansı kənar nöqtəsi ilə arası məsafə bu onun radiusu olacaqdır. Hər hansı iki, yəni mərkəzdən nəzər almaqla bu şəkildə çəkilən bu olacaqdır. Ümumilikdə mərkəzdən keçməklə birləşdirən iki tərəfini birləşdirən xətt olacaqdır. Onun diametri iki nöqtəsini birləşdirən parça kimi də qeyd edə bilərik. Yəni, hər iki halda da qeyd etmək olar vətər kimi. Və mərkəzi bucaq dedikdə isə hər hansı iki radiusu çəkib, onlar arasında qalan bucağı da qeyd etməklə də göstərə bilərik. İkinci tapşırıqa baxırıq. İkinci tapşırıqda radiusu 4 cm, mərkəzi M nöqtəsində olan çevrə çəkin. Əvvəlcə 4 cm olan xətt keşi götürürük. Bir yarı xətt keşinin üzərinə qoyaraq davam edirik. Bir yarı xətt keşinin üzərinə qoyduqda 0-dan 4-ə qədər olan məsafəni qeyd edirik və hər hansı mərkəzi bir nöqtə qeyd edirik. Mərkəzi nöqtə qeyd etdikdən sonra pərgərin iti ucunu qeyd etdiyimiz nöqtə üzərinə qeyd edin qoyaq.
Daha sonra çevreni çekek. Eyni ile dəftərinizi bu şəkildə çevir alınmalıdır. Gördüyünüz kimi biraz böyük olduğu üçün yaxşı olar ki dəftərinizə daha geniş hissəyə qeyd edəsiniz. Və mərkəzi M nöqtəsi kimi qeyd edirik. Və mərkəzlə hər hansı bir nöqtəsini birləşdirək. Mərkəzdən onun çevrəsini. Aha, hər hansı bir nöqtəni birləşdirdik. Və bu 4 cm olan radiusdur. Birinci, M nöqtəsindən 4 cm-dən kiçik məsafədə yaşıl karandaşla M nöqtəsindən 4 cm qədər məsafədə qırmızı karandaşla M nöqtəsindən 4 cm-dən bir məsafədə mavi karandaşla nöqtələr qeyd etməliyik. Hər hansı bir deməli kiçik bir məsafədə M nöqtəsindən 4, yəni burada əgər 4 cm-dən kiçik məsafədə yaşlı karandaşla qeyd ediriksə, demək ki 4 cm-dən kiçik necə olacaq? Bu çevrənin daxilində. Burada qeyd edə bilərik ki, bunu siz yaşıl rəng ilə rəngləyəcəksiniz. Yaşıl rəngli karandaşla. Bu olacaqdır 4 cm-dən kiçik. Bu nöqtəni qeyd edirik. Sonra M nöqtəsindən 4 cm-ə bərabər məsafədə. Yəni, bərabər məsafədə, yəni mərkəzlə onun ətrafında çəkilmiş xətt, yəni bu çevrənin istənilən nöqtəsində eyni bərabər məsafədə olur. Yəni, burada istənilən formada, yəni bu xətt üzərində istənilən tərəfdən nöqtə qeyd edə bilərik. Yəni, ikinci şərtə uyğun olaraq bu birinci, bu ikinci. Üçüncü şərtə uyğun ki, yəni bu ikinci qırmızı rəng karandaşlı olmalı idi. Və üçüncü, M nöqtəsindən 4 cm-dən böyük. Yəni bu çevrədən kənarda. Çünki mərkəzlə onun kənar nöqtəsi arasındakı məsafə radiusu yəni 4 cm-dir. Ondan daha böyük olduqda demək ki, çevrənin kənarında, yəni xaricində bir nöqtə qurulmalıdır. Ki bu da mavi rəngli olmalı idi. Bunu biz 3 kimi qeyd edirik. Yəni birinci qeyd etdiyimiz nöqtə yaşıl, ikinci qeyd etdiyimiz nöqtə qırmızı, üçüncü isə mavi karandaşla qeyd olunur. Yaşıl, qırmızı və mavi nöqtələrin çevrəyə nəzərən yeri haqqında fikirlərinizi yazın. Yəni birinci yaşıl karandaşla yazılan çevrənin daxilində birinci şərt uyğun olaraq yaşıl nöqtə çevrə daxilində. İkincidə qırmızı karandaşla olan çevrənin üzərində. Çünki çevrəni çəkilib çevrə üzərində eyni məsafədə olması üçün çevrə üzərində qeyd etməliyik həmin nöqtəni. Üçüncü isə mavi karandaşla. Yəni mavi karandaşla olan isə çevrə xaricində nöqtələr qeyd olunur. Üçüncü tapşırığa baxırıq. Şəklə görə adlarını yazın. Üçüncü tapşırıqda şəklə görə adlarını yazıqda birinci. Əvvəlcə həmin şəkli qeyd edək. Və yəni mən təxmin olaraq əllə çəkirəm. Çünki siz dəftərinizdə əgər çəkməyə ehtiyac yoxdur, çünki kitabda artıq qeyd olunur, kitaba görə işarələr edəcəyik, məlumatları qeyd edirik. Şəklə görə adlarını yazın. Bir diametrin diametrə uyğun olacaq diametr. Diametr mərkəzdən keçən vətərdir və yaxud da mərkəzdən keçən çevrənin hər hansı iki nöqtəsini birləşdirən isə, yəni AB-yə uyğundur. AB diametrə uyğundur. Vətər. Vətərə diqqət yetirsək, hər hansı çevrənin iki nöqtəsini birləşdirən AC bu hissə vətərdir. AC
və hər hansı iki nöqtəsinin birləşmənin eyni zamanda AB-dir. AB. Yəni həm mərkəzdən keçirsə, həm diametrdir, həm də qətərdir. Deməli 3 radius, yəni 3 dənə radius var. OB, yəni burada mərkəzdən OB radius. OB. O'dan A'ya kadar ikinci radius OA ve üçüncü radiusu O'dan C'ye kadar. Yani 1, 2, 3 o demektir ki 3 tane radius var, 2 tane vektör var, 1 tane diametre var. 3 merkezi bucağı. Merkezi bucağı. Merkezi bucağına dikkat edirsek C, O, A bucağı. Yani tepe noktası O'da olan bucağı. Bucağ C, O, A. Bu 1. İkinci C O B bucağı. Bucaq C O B. Və təpə nöqtəsi burada O'da olan üçüncü bucaq A O B ki bu da açıq bucaqdır. A O B. Yəni biz burada 3 mərkəzi bucağı da qeyd etmiş olduq. İkinci suala baxırıq. Birinci tapşırıq ikincisində çevrənin diametri 10 sm. Çevrənin diametri 10 santimetrdir. A'dan B'yə qədər məsafə 10 santimetr. Yəni AB ona bərabərdir. AC vətəri 7 santimetrdir. A'dan C'yə qədər. Bu 7 santimetrdir. AC 7 santimetr. A bu üst bucaq. Yəni, perimetr üst bucaq A, O, C bərabərdir sual. Əvvəlcə, baxaq ki, bu üçüncü tərəfi necə tapa bilərik? Biz bilirik ki, çevrənin mərkəzindən, yəni çevrənin radiusları deməli, həmişə bir-birinə bərabər olur. Yəni, mərkəzindən istənilən tərəfindən, yəni çevrəyə çəkilən istənilən düz xətlər eynidir. Yəni, O'dan A'ya qədər olan məsafə, O'dan B'yə qədər olan məsafəyə bərabərdir. Yəni, O, B bərabərdir. O, A'ya yəni, radius kimi götürürsək. Və digər radius da O, C'dir. Yəni, demək ki, radiusdursa O, C, O, A, O, B. Onların hər birinin ölçüsü də eyni olacaqdır. O, C. Ancaq burada A'dan B'yə qədər məsafə 10 verilibdir. Demək ki, A'dan O'ya qədər məsafə eynidirsə, O'dan B'yə qədər məsafə eynidirsə, bu zaman radiusu tapmaq üçün qeyd etmişim ki, radius 2 radius diametrə bərabərdir. Yəni D bərabərdir ki 2 yer. Demək ki 2 bərabər hissəyə bölünərsə radiusa. Onda onu bölərək 2-yə alınacaq 5. Demək ki bu 5 sm. O'dan B A'ya qədər 5 sm. O'dan B'yə qədər 5 sm. Yəni AB 10 sm-dir. Çünki onlar radiusdur. Ona görə də bərabərdir. Əgər hər ikisi bərabərdirlər. Radius olduğu üçün bərabər edilərsə, eyni məsafədə yerləşir. Demək ki, C-yə qədər olan məsafədə bərabər olacaqdır. Bu zaman 5 sm kimi götürərik. Yəni, 3 radius, 3-ü də eyni olduğu üçün artıq 5 olduğunu tapmış olduq. Perimetrin tapdıq deyilsə, perimetrin taparkən P üst bucaq A, O, C. Bu zaman tərəflərin uzunluğu bilirik 7, üstəgəl 5, üstəgəl 5. Tərəflərin uzunluqları cəmi alınacaq 17 sm. Demək ki, bu üç bucağın perimetri 17 sm olacaqdır. Növbəti tapşırığa baxırıq, 4-cü tapşırıqda. Radiusu 3 sm mərkəzi P nöqtəsində olan çevrə çəkin. Əvvəlcə bir nöqtə qeyd edirik. P nöqtəsini qeyd edirik və xətkeş üzərində 3 sm ölçürük. Xətkeş üzərində 3 sm ölçdükdən sonra düz nöqtələrini, yəni 0 ilə 3 arasında qeyd etdikdən sonra biz itin tərəfi, iti ucunu pərgərin nöqtənin üzərində qoyaraq çevrəni çəkək. Çevrəni çəkdikdən sonra radiusu 3 sm. Demək ki, hər hansı bir radiusu çəkək. Bu olacaqdır 3 sm. Bu çevrənin
PM radiusunu P'den M'e kadar radius. Demek ki M noktası. M K vektörünü M'den K'ya kadar vektör. Demek ki bu K diğer bir nokta ile herhangi çevrenin üzerinde bir nokta kururuz ve o nokta ile birleştirerek. Bu olacaktır M K. Vektörünü K L diametre. K'dan L. L o demektir ki merkezden geçen lakin vektördür. Merkezden geçen diğer her hansı çevrenin iki noktasını birleştiren düz kat çekerek. Ancak şartımız odur ki mutlak şekilde merkezden geçme. K L diğer nokta. L M vektör. L M vektör. Ve L ile M'i birleştirerek burada diğer bir vektör de çekmiş olduk. Buradan da LM vektörünü çek. Çevrenin daxilində alınan üç bucaqların adlarını yazın. Çevrenin daxilində alınan üç bucaqlar. Üç bucaq LMK. Yəni bu üç bucaq LMK. Üç bucaq MPK. Yəni bu üç bucaq MPK. Üç bucaq MLP. Üç bucaq LMP. Yəni 1, 2 və 3 dənə üç bucaq oldu. Üç bucağın tərəflərinə görə adlandırın. Diqqət etdirsək, üç bucağın tərəflərinə görə düz bucaqlı üç bucaqlar adlanır. Və yaxud da qeyd edək ki, əgər burada P, M, P, L, P, K radiususa, demək ki, onların hər biri 3 cm olacaqdır. O zaman iki tərəfi bərabər diqqətlə getirsə, bu üç bucaq da iki tərəfə bərabərdirsə, üç bucaq PKM, üç bucaq LMK bu olacaqdır. Bərabər yanlı üç bucaq. Bərabər yanlı.